Ağa Məhəmməd Şah Qacar Azərbaycan tarixində ən ziddiyyətli hökmdardır. Qacarların tərtib etdiyi şəcələrdən birinə görə o əslində Şah İsmayılın nəslindəndir. Belə ki, Səfəvi sarayının adətinə görə Sultan Hüseyin Şah Səfəvi Fətəli xan Qacarı öz dostluğunu bildirmək üçün zövcələrindən biri olan hamilə qadını, yəni Əminə bəyimi ona bağışlayır. Fətəli xan Qacar isə öz növbəsində bu qadın oğlan dünyaya gətirsə, onu öz varisi elan etməli idi. Vaxt yetişəndə Əminə bəyim dünyaya Məhəmməd Həsən xan Qacarı gətirir. Ağa Məhəmməd Şah Qacar həmin Məhəmməd Həsən xanın oğlu idi. Qacar oymağı Gəncəli Şahqulu xan Qacarın nəslindən gəlirdi. Şahqulu xan oymağı ilə birgə 1. Şah Abbasın vaxtında Gəncədən Astrabada köçürülmüşdü. Ağa Məhəmməd Şah Qacar bir neçə dəfə məhbus həyatı yaşayıb. İlk dəfə o atası Məhəmməd Həsən xan Qacarın şahla mübahisəsi üzündən Adil xan Əfşarın zindanına düşür. Səfəvilər sülaləsinin banisi Şah İsmail kimi, o da döyüş və sərkərdəlik dövrünə 13 yaşında qədəm qoyur. Məhəmməd Həsən xanın vaxtında o Azərbaycanın və Astrabadın idarəçiliyində yaxından iştirak edirdi. Lakin 1759-cu ildə atası Kərim xan Zəndlə mübarizədə öldürülür. 18 yaşı olan Qacar özü kimi cavanları ətrafına yığaraq mübarizəyə başlayır. 1762-ci ildə onun 500 nəfərlik dəstəsi Kərim xan Zəndin 4000 nəfərlik qoşunu tərəfindən mühasirəyə düşür. Yanındakıların bir hissəsi onu tək buraxaraq döyüş meydanından qaçır. 24 saat döyüşməli olan Qacar düz 9 yerdən yara alır. Ağa Məhəmməd Şah Qacar 10 nəfər gənclə mühasirəni yararaq geri çəkilir. Nəcəf yaxınlığında onlar istirahət etmək istəyərkən Mazandaran hakiminin qoşunu onları əsir götürür və Kərim xan Zəndə göndərir. Deyilənə görə bu hadisələr vaxtı Şah xədim edilmişdi. Kərim xan Zənd onu düz 16 il həbsdə saxlayır. Bu vaxt Ağa Məhəmməd öz yerinə Qacar oymağının başına keçmiş Hüseyin Qulu xanı dəstəkləyirdi. Aşkarda isə Kərim xan Zəndin tapşırığı ilə qardaşına Kərim xan Zəndə tabi olmasını məsləhət görürdü. Kərim xan Zəndin təşkil etdiyi sui-qəsd nəticəsində Hüseyin Qulu xan Qacar öldürülür. Ağa Məhəmməd Şah Qacar həbsdə olduğu 16 ildə saray kitabxanasındakı əlinə keçən bütün kitabları oxuyurdu, dərin mütaliə edirdi. Sarayda yaşaması üçün ona ayrılan məvacibi kitablara sərf etdiyindən keyfiyyətli qidalana bilmirdi. Onu gecə-gündüz öldürülmək qorxusu təqib edirdi. Bir neçə dəfə Kərim xan Zənd onu axtaranda gedib məscidin mədrəsəsində gizlənmişdi. Xan zəmanət verdikdən sonra üzə çıxmışdı. Kərim xanın ölümü ilə hər şey dəyişir. Bu vaxt Şirazda olan Qacar gecə ilə Astrabada qaçır. Yolda Mazandarandan gələn illik vergini də ələ keçirdir. Astrabadda o özünü şah elan edərək öz fəth tarixinə başlayır. Ağa Məhəmməd Şah başına gələnlərin acığını pis çıxır. O, 15 il içərisində Kərim xan Zəndin nəslindən olan bütün kişiləri öldürtdürür. Son Zənd hökmdarı Lütfəli xan əhalisi Fars olan Kirmanda gizlənmişdi. Qacar qışda Kirmanda əziyyət olmasın deyə Kirmanın ətrafında hərbi şəhərcik saldırdı. Napoleon bu strategiyadan istifadə etsəydi, çox güman ki, Rusiyada qələbə çalardı. Mühasirə vaxtı Kirman əhalisi Ağa Məhəmməd Şah Qacara təhqirlər yağdırır, lağ edirdilər. Onun xədimliyinə sataşırdılar. Qacar bunun əvəzini qəddarcasına çıxdı. O, Lütfəli xanı əzabla öldürdükdən sonra bütün Kirmanın qarət olunmasına və bütün kişilərin gözlərinin çıxarılmasına əmr verir. Qadınlara təcavüzə də sərbəstlik verildi. Ağa Məhəmməd Şah tarixçilərin yazdığının əksinə farspərəst deyildi. Bəlkə də tarixdə farslara hələ kimsə bu cür ağır zərbə endirməmişdi. O, Kərim xan Zəndin sümüklərini çıxartdıraraq bir torbaya yığdırmışdı. Bu torba hər zaman onun taxtının ayağında olardı. O taxta bu sümüyü çığnayaraq çıxardı. Danışırlar ki, Kərim xan məcburiyyətdən qəddarlığı əl atırmış. Ağa Məhəmməd Şah Qacar isə əksinə, idarəçilikdə qəddarlığı sərt rəftarı vacib element hesab edirdi. Nadirdən sonra yarım müstəqil siyasət aparan şəhər xanları bir-birləri ilə müharibələr edir, daha da güclənməyə çalışırdılar. Mərkəzdən kənarda olan Şimali Azərbaycan xanlıqlarında bu xüsusilə nəzərə çarpırdı. Onlar İrana vergi versələr də, gizlində tam müstəqil dövlət qurmaq fikrində idilər. Ağa Məhəmməd Şah Qacar 1795-ci ildə Ərdəbilə gələrək buradan Şimali Azərbaycana girdi. Qarabağlı İbrahim Xəlil xan Xudafərin körpüsünü dağıtdırmışdı. Şah ordusu çayı üzərək keçdi.
görüşdülər. Tezliklə Qarabağ xanı itayət bildirdi. Bundan sonra şah öz qoşunları ilə ruslarla danışıqlar aparan İraklini cəzalandırmaq üçün Gürcüstana daxil oldu. Bu yürüşdə onu Gəncəli Cavad xanla şəkili Məhəmməd Həsən xan da müşayiət edirdi. İrakli və oğulları dağlara qaçmışdı. İraklinin itayət göstərməməsindən qəzəblənən şah Tiflisin qarət olunmasına icazə verdi və 15 min gürcünü əsir apardı. Bu vaxt Xorasanda Şahrux Mirzə Əfşarın öz müstəqilliyini elan etdiyini eşidən şah geri qayıtmalı olur. O Xorasana çatdıqda 1796-cı ilin sonu idi. Şahrux onun qarşısına çıxaraq təslim olur və işgəncə olunduqdan sonra nadirdən qalan varidatı Qacara təslim edir. Eyni anda Qacarın olmamasından istifadə edən ruslar da Platon Zubovu Azərbaycana göndərmişdilər. İş elə gətirir ki, onun bu yürüşü Yekaterinanın ölümü ilə yarımçıq qalır. Ruslarla gizli danışıqlar aparan Qarabağlı Vaqif, həmin vaxtlar Qarabağa gəlməli olan Stepan Burnaşevin gəlməməsi ilə bağlı şikayət dolu şeir yazmışdı. Sonrakı Qacarlar ruslar üzərində qələbə çalmadıqları halda 1796-cı ildə Qacarın orduları Zubovun göndərdiyi 16 minlik süvari ordunu dağıtmış, ordu generalını məğlub etmişdi. Ağa Məhəmməd Şahın yoxluğundan istifadə edən ruslar yenidən Qafqaza soxulmağa çalışaraq təxribatlar törətmiş, sonra Rusiyadakı hadisələrlə bağlı geri qayıtmışdılar. 1797-ci ildə bu dəfə Lənkərandan şimala daxil olan Qacar növbəti dəfə Şuşaya hücuma keçdi. Onun sərkərdələri həmin ərəfədə Şirvanı itayətə gətirmişdi. Şah bütün xanları öz yanına tələb etmişdi. Şuşaya hücum vaxtı Qarabağ xanı İbrahim Xəlil xan atlı dəstə ilə əks hücuma keçsə də məğlub olur və qalaya qayıtmaqdan çəkinərək xanlığın ərazisini tərk edir. Qalada onun qardaşı oğlu ilə vəziri Vaqif qalmışdı. Mübarizənin mənasız olduğunu anlayan Şuşalılar qala qapılarını açırlar. Şah şəhərə dəyməyərək sadəcə İbrahim Xəlil xanın burdakı əmlakını müsadirə etmişdi. Bundan sonra Şamaxıya yürüş edən şah yenidən Şuşaya qayıdır. 17 iyun 1797-ci ildə şahı onun həbs fərmanı verdiyi Sadıq Gürcü, İsfahanlı Xodadad və Mazandaranlı Abbas birləşərək qətl edirlər. Bununla Azərbaycan tarixindəki dahi şəxsiyyətlərdən biri həyata göz yumur. Deyilənə görə bu sui-qəstdə Molla Pənah Vaqifin, Məhəmməd bəy Cavanşirin də əlləri olmuşdu. Bu tip videoların davamını istəyirsinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Fikirlərinizi şərhlərdə bölüşsəniz, məmnun olardıq.